siz yəqin ki qurultayda olmuşsunuz. Bizlər də sizin vasitənizlə, sizlərin etdiyiniz canlı yayımlarla həmin o qurultayı izlərik canlı olaraq. Bir avtoritarizm hüküm sürürdü qurultayla. Hörmətli İsa Qəmbər özünü heydərli işimə aparırdı. Müsavat Partiyasının keçmiş üzvü və hazırda gəlcək Azərbaycan Partiyasının sədri olan Ağasif Şakiroğlu Müsavat Partiyasının sadəcə 9-cu qurultayı barədə öz fikirlərini səsləndirib. O, bu qurultayda Müsavat Partiyasının çox şey etdirdiyini bildirir. Eyni zamanda Ağasif Şakiroğlu son dönəmlərdə ölkədə baş verən digər siyasi proseslərə də öz münasibətini bildirib. Bu, başqa partiyanın daxili işinə qarışmaq kimi bəlkə çıxar. İllər öncə, təxminən 13 il bundan öncə mən də həmin partiyanın üzvü olmuşam. Təxminən 5 ilə yaxın. 2011-ci ildə istifa vermişəm. Ona görə biraz haqqım çatır. Kənar partiya olsa da münasibət bildirməyə. Hesab edirəm ki, Azərbaycan demokratiyası, Azərbaycanın demokratik düşərgəsi çox şeyi itirdi. Ümumiyyətlə, siz yəqin ki, qurultayda olmuşsunuz. Bizlər də sizin vasitənizlə, sizlərin etdiyiniz canlı yayımlarla həmin o qurultayı izlərik canlı olaraq. Bir avtoritarizm hüküm sürürdü qurultayla. Hörmətli İsa Qəmbər özünü heydərli işimə aparırdı. Arif Hacılının qalxanı obrazında çıxış edirdi. Sən Musavatın sıravi üzvüsən, sıravi qurultay üzvüsən, sən niyə yəni üzvü partiyanın lideri işimə aparırsan axı? Əgər partiyanın liderisənsə, bunu etiraf et, hamı da bilsin ki, sən partiyanın liderisən, rəsmi olaraq da elan olunsun partiyanın lideri, bir lider mövqeyindən çıxış et. Yoxsa SMDP-nin sədridir, durub burada Arif Hacılıya vəkillik edir, Arif Hacılıya səslənən ittihamlara 3 namizət var, ikisi ittihamla çıxış etdi. Arif Hacılı da namizətlərdən biridir. O da öz çıxış növbəsini tamamladı. Həmin ittihamlara artıq cavab verməyə Arif Hacılının vaxtı qalmayanda onun vəkil obrazında çıxış edən İsa Qəmbər çıxış etdi. Bilirsiniz, açığı hərdən adam üzülür. Hərdən adam üzülür ki, məhz belə insanlara nə vaxtsa lider gözündə baxır. Musavat Partiyası Azərbaycanın tarixi partiyasıdır. Azərbaycan Cumhuriyyətini, Azərbaycan Xalq Cumhuriyyətini qurmuş Məhməd Əmin Rəsulzadənin mirasıdır. Elə bir mirasdır ki, o Azərbaycan xalqına qalmış mirasdır. Müxalifət daxili birliyin əldə edilməsindən ötəri ümumiyyənə Arif Hacılı işin etməmişdi. Əksinə, pozuluq fəaliyyəti ilə məşğul idi. Hətta Tofiq Yaqublu dünən qurultayda bir epizodu işlətdi ki, mən həbsdə olanda mənə dedilər, səni biz azadlığa buraxa bilərik, amma qutar bu birlik söhbətini. Mən azadlığa çıxandan sonra eyni tələblə Arif Hacılı mənə tələb səsləndirir ki, bu birlik söhbətini qutar. Yəni, hakimiyyətlə Arif Hacılının maraqları ya eyni üstə düşür, ya da elə bir əldən idarə olunur, rəyi məndə yaradır. Yəni, hakimiyyət tərəfindən idarə olunur, o rəyi yaradır. Və Tofiq Yaqublu ikinci bir tezisi dedi ki, 2 ay ərzində 71 dənə Arif Hacılının paylaşımı var, onlardan yalnız biri hakimiyyəti tənqid etməyə həsr olunubdur. İzləyicilərinizə aydın olsun deyənə mən bunu deyirəm. Ki, bu öfkə nədəndir? Axı, sən müxalifət partiyasısın. Və yaxud da Tofiq Yaqublunun bir digər bir çıxışı oldu ki, mən prokurorluğa çağırılan vaxt, yəni Tofiq Yaqublu, prokurorluğa çağırılan vaxt, təzik altında olan vaxt, təhdid olunan vaxt, hörmətli İsa Qəmbər futbol təhlili aparırdı Facebookda. Amma mənim polisə çağırılmaqla bağlı, prokurorluğa çağırılıb, təhdid olunmaqla bağlı, Musulat Divanının üzvü olaraq heç bir yazı yazmayıb. Amma futbolu təhlil eləməyə vaxt olub. Bilirsiniz, yenə deyirəm, axı siz müxalifət partiyasısınız. Ölkədə baş verən hər bir şeyə münasibət bildirməlisiniz. Necə ki, bunu digər müxalif prinsipal partiyalar edir. Musulat nə edirdi? Miting keçirtmək imitasiyası aparırdı. Müraciət edirdi, müraciətə mənfi cavab verilirdi, təzə müraciət edirdi. Amma Milli Şura nə etdi? Yəni, bizim Gələcək Azərbaycan Partiyası olaraq Milli Şura ilə heç də isti münasibətlərimiz yoxdur. Amma haqqı yenə deyirəm, demək lazımdır. Milli Şura prinsipallıq göstərdi. 10 ay, təxminən 9 ay, meriyə etdiyi davamlı müraciətlərin sonunda piket qərarı verdi meriyanın qarşısında.
və hakimiyyət də artıq dərk etdi ki, geri addım atması zaman deyil. Biz icazə verməsə zaten bu aksiya olacaq. Daha səs-küylü olacaq. Kontroldan proses çıxa bilər. Hakimiyyət də Milli Şuranın müraciətinə müsbət cavab vermək zorunda qaldı ki, qismən izolyasiya eləsin. 50 nəfərdən məhdudlaşdırsın. Amma Azərbaycan xalqı nə etdi? Minlərlə fədakar insan, Milli Şuranın üzvü olub olmayan insanlar çıxdılar müşahidəçi hüquqlardan istifadə etməyə. Hakimiyyət nə etdi? Milli Şuranın aksiyasını 50 nəfərdən artıq keçirmək imkanı vermədi. Müşahidə etməyə gəlmiş, hətta müşahidə etməyə gəlməyib də ərazidən təsadüfən keçib də müşahidə edən insanlara qarşı pres tətbiq etdi, zor tətbiq etdi, əsasız yerə həbslər həyata keçirtdi. Məyər həmin o ərazidə gəzən insanları qovmaq hansı qanunda yazılıb? Ölkədə komendant saatıdır mı ki, toplaşmağa icazə verilmir, gəzməyə icazə verilmir? Bütün həmin o gün baş verənlər hüquqa haykırı idi. Hüququn ayaqlar altına atılması idi. Mən də müşahidə etməyə gəlmişdim. Mənim gözümün qarşısında sizi yıxdılar. Başınız, səhərləməsə, yerə betona dəydi. Bir anlıqda quşunuzu itirmişdiniz. Arxasınca Antevinin direktoru Aslan Həmidli həbs edildi. Həm də Aslan Həmidli bizim partiyada mənim sahib nümayəndəmdir. Elə həmin vaxt Başkər Baş Polis İdarəsinin İctimai Təhlükəsizlik İdarəsinin rəisi Nurullah polis polkovniki soyadını yadımdan çıxıb. Nurullah bəy rəsmi ilə danışa-danışa keçirdi. Mən Nurullah bəyə saxlamışam ki, bu vəhşiliyin səbəbi nədir? Dedi, heç bir vəhşilik olmayıb. Dedim, gözümün qanında bir jurnalisti yıxdı polis əməkdaşları. Bir jurnalisti aksiyanın işlandığına görə həbs etdi. Nurullah müəllim itdi. Yəni də polisin arxasına girdi, çıxdı, getdi. Yəni bilirsiniz, ölkədə maraqlı hadisələr baş verir. Baxın, sizi polisə niyə çağırıblar? Niyə çağırıblar? Sual verirəm. Mən Mürək Eyvazova tənqidi sual ünvanladığım və cavab verdiyim üçün. Tamam. Siz Vilayət Eyvazova sual vermişsiniz Facebookda. Düzdür mü? Tənqid etmişsiniz. Tənqid normaldır. Təqdir etməmişsiniz. Oxumuşam mən əmin o statusu. Tənqid etmişsiniz. Təqdir olmuyub. Tənqid inkişafa gətirib çıxaran bir yəni bir prosesdir. Tənqidə dözümlü olmalısınız. İndi maraqlı məsələ birisi nədədir? İlham Əliyevi tənqid edənləri polisə çağırmırlar. Hətta aşırı tənqid edənləri. Hansısa bir fərdi nazirləri tənqid edəndə çağırırlar. Elə sizi çağırdıqları üçün. Çağırırlar, təhdid edirlər, psixoloji təzir göstərməyə çalışırlar. Nədir? Siz İlham Əliyevdən artıqsınız mı? Burada qeyri səmimiyyət ortaya çıxır. Hakim komandanın üzvləri özlərini daha çox düşünürlər. Nəinki prezidentlərini. Necə ola bilər? Misal üçün, sosial şəbəkədə minlərlə, yüzlərlə aktivist var ki, prezidenti tənqid edir, hətta bir qədər də lağlağa predmetində çevrilən statusları yazır, hansı ki, mən bunları qəbul etmirəm. Mübarizədə lağlağa olmaz, prinsipiallıq olmalıdır, söhüş olmaz, tənqid. Nə qədər istəsən, söylə. Necə ki, mən sizin efir vasitənizdə söylüyürəm. O tənqid edənlərin heç biri, heç bir jurnalist, heç bir aktivist polisə çağırılır, amma Vilayət Eyvazovu tənqid edən kimi dərhal polisə çağırılır, təhdid olunursa. Elə mən də həmin gün bir statusu yazmışdım. Bakıyar Baş Polis İdarəsinin ştabının rəisi Vüqar bəy mənə zəng edib təhdid edici tonda ki, bir dəqiqə sənə vaxt verirəm, onu silməlisən. Mən izah edəm ki, Vüqar bəy, siz ölkənin bir siyasi partiyasının rəhbəri ilə danışırsınız. Mən sizin tabiçinizdə olan hansısa leytinat, serjant, kapitan, mayor deyiləm ki, siz mənə bu tonda deyəsiniz. Boşunuzdur, bu vəziyyət budur. Və əminəm ki, bu proseslər prezidentin iradəsindən xəlvət aparılır. Bir mənalı. Çünki, bilirsiniz, əgər prezidentin iradəsi ilə aparılsaydı, elə prezidentin özünü tənqid edənləri çağırardılar. Bugün hər bir nazir özünü ayrıca kral hesab edir.
bugün hər bir nazir özünü hətta prezidentdən də üstün hesab edir. Toxunulmaz hesab edir. Və bu hakimiyyət daxili vəziyyəti çox gözəl izah edir. Hakimiyyət daxilində vəziyyət nədir? Sədaqət prinsipi də yoxdur. Özünü düşünmə prinsipi var. İlham Əliyevi tənqid edirsən, et, vecimə deyil. Məni tənqid etmə. Asbəy, oktyabr ayı başlayanın Azərbaycanda çox aktiv siyasi proseslər baş verir. Bunlardan biri də yeni başlamasının təyin olunması. Bununla bağlı fikirləriniz necə olur? Azərbaycanda biz sizə ötən müsahibələrimizdə mən demişdim, Kanal 13-ün qonaq olanda, payızda böyük dəyişikliklər gözlənilir. Azərbaycan hakimiyyəti artıq dərk edib ki, əvvəlki oyun qaydaları ilə ölkəni idarə etmək mümkün deyil. Azərbaycan hakimiyyəti dərk edib ki, məlum simalarla bu xalqı aldatmaq artıq mümkün deyil. Hakimiyyətin də yalan limiti bitib. Axıq 26 ildir bu xalqa yalandan vəd verilir, yalandan söz verilir. Hər il 31 dekabrda xalqa vəd verilir ki, yeni il axşamı. Ki, növbəti edib Qarabağda qeyd edəcəyik. Bu 26 dəfə təkrarlanıb. Ölkədə reformalar olacaq, monopoliyaya qarşı mübarizə aparılacaq, insar olmayacaq, korrupsiya yığışdırılacaq və s. Günbəgün monopoliyada gücləşib, günbəgün insarla gücləşib, günbəgün digər verilmiş vədlər də əksin olaraq baş vermə prosesi gedib. Və bu vədləri verənlər kimlərdir? Eyni simalardır. Sima dəyişdiyinə hakimiyyət getmək istəyir, hakimiyyət öz siyasi maskasını dəyişmək istəyir, reformist obrazından çıxış etmək istəyir, Azərbaycan xalqını bir qədər də aldatmaq şansı əldə etmək istəyir. Buna paralel olaraq, mən deyərdim, hakimiyyət daxilində çox ciddi klanlar arası savaş gedir və bəs bu savaşın nəticəsində də bu həm bu istək var, siyasi maskanın dəyişilməsi istəyi var, həm də bir qeyri-müəyyənlik var. Prezidentin 20-25 günə yaxın naməlum formada yoxa çıxması halı var. Qayıtdıqdan sonra qəfil başnaziri istefaya göndərmək olayı var. Adı Eldar Mahmudovla bərabər o MTN işində hallanmış, hətta Eldar Mahmudovun xaç atası kimi bəzi media orqanlarının təqdim etdiyi şəxs gəldi oldu başnazir. Mən zaten burada bir haşiyə çıxım, Novruz Məmmədovla müqayisədə Əl-Əsadovun başnazir olmasını daha normal hesab edirəm. Çünki adam iqtisadçıdır və s. Hər halda fransız müəllimi deyil, fransız dili müəllimi deyil. Yəni, ən azından iqtisadçıdır, ölkə iqtisadiyyatına normal sistem olsa tövbə verə bilər.